Müəllimə dəyər vermək lazımdır. Bunu açıqca və ya güldə səsi ilə etmək olar. Unikal xəbər verir ki, bu sözləri Elm və Təhsil Naziri Emin Əmrullayev noyabrın 30-da keçirdiyi briefingdə deyib. O bildirib ki, qızıl hədiyyəsi düzgün deyil. Biz hədiyyə məsələsinə yalnız şahid olacağı təqdirdə müdaxilə edə bilərik. Amma bütün valideynlərə təzyiq göstərə bilmərik. 8 Mart Beynəlxalq Qadınlar Bayramı ərəfəsində valideynlərə müraciət etdim ki, müəllimə pul verməyin. Amma nə müşahidə etdik? Valideynlər yenə də hədiyyə verdi. Hesab edirəm ki, valideynlərdə davranış mədəniyyəti hələ də tam formalaşmayıb. Nazirlik 3 milyon insana nəzarət edə bilməz. Müəllimə hansısa məclisdə qızıl verirlərsə, nazir olaraq bunun qarşısını necə ala bilərəm? Müəllimə diqqət göstərmək ayıb deyil. Açıqca gül vermək olar. Amma qızıl vermək ayıbdır. Biz bunu qınaya bilərik deyə nazir sözlərini əlavə edib.